Bugünkü dərsimiz TCP-IP'ye giriş. Artık biz IP adresler hakkında bu dərsdə başlayacaq məlumat almağa ve TCP-IP modelinde hansı layer'da hansı protokollar işleyir, onlar hakkında müəyyən məlumatlarımız olacaq. Mesela network layer, transport layer, hansı paketler gedirlər, paketlerin formaları necə de olar hakkında mən bugünkü dərsdə məlumat verəcəm. Ve IP adreslerin klasları hakkında A, B, C, D, Y klasları var. Onlar hakkında da kısa məlumatlar vereceğim. Artık gelen dersden biz IP adreslerinden işlemeye başlayacağız. IP adreslerin bölünmesi vs. Deməli, biz TCP-IP modeli demiştik de düzdür. OCI modelinden TCP-IP modeline keçib. Bu TCP-IP modelinin həm də DOD modeli de deyirlər, Department of Defense. Bu Amerikanın Department of Defense, yəni müdafiə belə departmenti tərəfindən yaradılmış bir sistemdir. Nə üçün? Yəni bu aralarında xəbərləşmək üçün, datanı göndərmək üçün bu sistemi yaradıblar ki, data bu formada enkapsülasiya olsun, göndərilsin. Yəni şifrələnib göndərmək mənasında. Yəni onlar yaratdığına görə bu sistem, bunu DOD modeli adı qalıb üzərində, TCP-IP modelinin. DOD modeli 4 layer'dan ibarətdir. Application, Transport, Internet ve Link. Transport gördüğünüz gibi transport kimi qalır. Network, Internet layer olub. Data Link ile fizikal birlikte Link veya da Network Access layer deyilir buna. Bu bizim danışdığımız mövzular bu 4 layer'ın üzerinde olacak. Bu 4 layer'da hansı prosesler baş verir, hansında ne var ne yok bunlar hakkında. Gördüğünüz gibi Application, Transport, Internet ve Link layer'lar. Link layer biz keçən dərs keçdik link layer haqqında. Düzdür? Ethernet texnologiyası. Biz dedik datanın ötürülməsi üçün Ethernet texnologiyası var, wireless texnologiyası var, ondan başqa optik texnologiya var ki, fiber optik kabellər vasitəsilə də ötürmək mümkündür. Biz bugünkü dərsdə bu digər 3 layer haqqında məlumat alacağıq. Harada qalmışdıq? Demiştim ben bu gün neleri izah edeceğim, dolardan danışırdım. Şimdi başlayıram izah eləməyə. Deməli, TCP-IP modelində hansı layerlər var və həmin layerlərdə hansı protokollar işləyir. Biz link layer haqqında keçən dərsdə dediyimiz kimi danışmışdıq. Bugünkü dərsdə biz başlayırıq application layer'dan. Application layer'da hansı proseslər baş verir? Application layer'da gedən proseslər və onların port nömrələri falan haqqında qısa məlumatlar verəcəm. Application deyəndə biz tətbiq, da proqram kimi başa düşürük de application düzdür, yəni işləmək. Application layer'da olan şeylər bizim gözlən gördüklərimizdir. Yəni bizim gördüyümüz işlərdir. Tutaq ki, məsələn burada bizə nə tanışdı? Tutaq ki, HTTP, HTTPS protokolu var. Düzdür mü? Biz saytlara girəndə bu protokollardan istifadə edirik. İstənilən saytın qabağında yəqin görürsünüz HTTPS yazılır və yaxud bəzi köhnə saytlarda HTTP ilə olanları var. Bu bu application layer'ın belə deyək də application-ları nə işə yarayır? Hansı müəyyən hissələri haqqında danışacağam. Telnet və SSH. Telnet və SSH uzaqdan avadanlığa qoşulub idarə eləmək üçündür. Yəni, istədiyiniz switch ola bilər, Cisco'nun avadanlığı, router ola bilər, firewall ola bilər, istənilən avadanlığı ola bilər. Biz olaraq telnet və yaxud SSH vasitəsilə uzaqdan qoşulub idarə eləyə bilərik. Uzaqdan qoşulub deyəndə necə? Biz kesin dəfə dedik, router yanında konfigurasiya eləmək üçün bizə nə lazımdır? Konsol kabel, komporta qoşulub konfigurasiya eləyirik. Bəs tox ki, router konfigurasiya elədi, apardıq, qoyduq harasa bir yerə. Hər dəfə biz konsolu götürüb routerin yanına getməyəcək təbii ki. Ona uzaqdan qoşulmaq üçün burada gördüyümüz Telnet və yaxud SSH protokollarından birini yazırıq ki, biz həmin proqramlar, applicationlar vasitəsilə qoşulaq bizim avadanlığa, uzaqdaşı avadanlığa. Deyə bilərsiniz ki, yəni bir dənə application bəs eləyərdi, niyə iki dənədir? Yəni bunların bir-birindən fərqli cəhətləri haqqında sizə məlumat verim. Telnet göndərdiyi məlumatı şifrələnməmiş formada göndərir. Məsələn, siz buradan internet üzərindən qoşulursunuz, öz routerınızı konfigurasiya eləyirsiniz, tutaq ki, telnetlə. Telnetlə sizin göndərdiyiniz, tutaq ki, password yazırsınız, düzdür mü? Login yazırsınız. Onlar hamısı açıq text formatında gedir şəbəkədə. Yəni, linkin üzərindən açıq text formatında gedir. Müəyyən proqramlar var ki, applicationlar var ki, onların vasitəsilə sizin göndərdiyiniz datanı tutub oxuya bilərlər. Və sizin göndərdiyiniz, tutaq ki, username admin, password admin tutdular və IP adresi də görürlər. Sizin routera başqa adam da qoşula bilər o halda. Sizin avadanlığa başqa adam da qoşula bilər. Bu açıq text formatında göndərir. Ona görə böyük şəbəkələrdə uzaqdan qoşulmaqda ümumiyyətlə telnet
daimi qoşulmaq üçün tövsiyə olunmayan bir application layer-in application-ıdır. SSH isə göndərdiyi məlumatları şifrələnmiş formada göndərir. Yəni sizlə sizin avadanlıq arasında bir tunel yaradır. Və həmin tunel içərisindən göndərir dataları. Və belə olan halda heç kim hansısa bir nəsə vasitəsilə o göndərilən məlumatları tuta bilmir. Və bunların belə deyək, transport layer-də port nömrələri də var. Bunlar Telnet və SSH transport layer-də TCP ilə işləyirlər. TCP nə idi? Datanı tam olaraq çatdıran və etibarlı protokol idi. SSH də TCP ilə işləyir. Çünki sən konfiqurasiya edirsən, tox ki login admin yazdın, hərfin bir ora çatmasa sən login eləyə bilməyəcəksən, düzdür? Ona görə bu tam olaraq TCP vasitəsilə bütün göndərilən dataları çatdırmağa məcburdur olaraq. Telnetin, biz demişdik, port nömrələri var, düzdür mü? TCP-də və UDP-də də port nömrələri var. Yəni, gələn datanın hansı application-a aid olduğunu bilmək üçün transport layer həmin application-lara, həmin hər protokola görə port nömrəsi təyin edir. Telnetin port nömrəsi 23-dür, SSH-in port nömrəsi 22-dir. Bu, məsələn, port nömrələri dediyim üçün nəyə görə təyin edib? Data dedik, dekapsulyasiya olur, düzdür, açılır oraya gelib çatanda. Məsələn, host və yaxud da hansısa bir avadanlıq datanı qəbul elədi. Getdi transport layer-ə çatdı. Transport layer bunu session-a ötürməlidir ki, bu sənin application gəlib, düzdür mü? Yuxarı application layer-ə ötürməlidir. Bu hansı application olduğunu bilməlidir ki, yuxarı desincə sənin filan application-ına nəsə gəlib. Ona görə o hansı application olduğunu bilmək üçün hər birinə port nömrəsi təyin edir. Ümumilikdə yəni 65500-dən yuxarı port nömrələri var. Yəni, bizə hansılar lazımdır, hansılar istifadə edəcək, ən çox istifadə olunanlar haqqında danışaq, hamısını öyrənmək lazımdır. Amma bu, burada gördüklərimiz müəyyən dərəcədə çox istifadə olunandır, ona görə biz bunları yadda saxlamaq yəni, vacibdir, yəni deyəlim. İş prosesində də lazım olur bu. Deməli, port nömrəsi aid nodda nə üçündür? Data gəlib transport layer-ə çatanda, transport layer baxır ki, 23-cü portdur. Yuxarı application layer-ə deyir ki, telnetə sorğu gəlir. Sən telnetlə bunu qəbul edə bilərsən. Və yaxud SSH-dən gəlir, 22-ci portdan, yuxarı deyir ki, SSH-dən gəlir. Ola bilər ki, məsələn, sizin avadanlıqda SSH konfiqurasiya olunmuyor. Transport layer gəlir, deyir SSH-ə məlumat gəlib, görür ki, orada konfiqurasiya olunmuyor, datanı drop edir. Yəni, siz SSH-lə ora qoşula bilmirsiniz. Bu, bunların port nömrəsi. Digər application-lar haqqında danışım, FTP və TFTP. Bunlar file transfer protokoldur hər ikisi. Yəni, oxşar cəhətləri budur. Fərqli cəhətləri nədən ibarətdir? FTP-də siz faylları görə bilirsiniz. Məsələn, Google Drive-da mən faylları atıram, siz evdə yükləyirsiniz onları. Düzdür, açırsınız faylları görürsünüz, adlarını görürsünüz, hər şeyi görürsünüz. Bu FTP protokoludur. Yəni hər şeyi göstərir sizə. Siz nə istəyirsiniz, onu download edirsiniz, nə istəyirsiniz, silirsiniz. Yəni o hər şeyi göstərir sizə. TFTP ondan fərqli olaraq açıq formada göstərmir sizə. Məsəl üçün nə isə götürmək üçün tutaq ki, siz tam ünvanı yazmalısınız. Məsələn, disk C slash, kompüterdə yazılır, disk C slash, nə bilim, username slash, filan papka slash, filan hansısa application, hansısa fayl şəkili göstərmək üçün istəyirsə. Bu TFTP protokolu, yəni FTP-dən fərqli olaraq, sizə həmin formada göstərmək. Əgər siz bilirsinizsə ki, tutaq ki, orada filan fayl var, həmin faylı götürmək üçün siz həmin faylın dəqiq ünvanını yazmalısınız. Yazırsınız disk-sə, filan papka, filan papka, onun içərisində də filan faylı mən istəyirəm. Yazıb ora göndərirsiniz, o da sizə həmin sorğudakı faylı göndərir. Yəni bu, baxın, TFTP-də. FTP-də bu deyir ki, mən faylı istəyirəm, bu soruşur ki, hansı faylı. Yəni bu server soruşur ki, hansı faylı. Amma belə olan halda TFTP sorğu göndərir buna. Bu deyir ki, mən fayl istəyirəm. Və cavabında TFTP-də deyir ki, mən faylların nə olduğunu bilmirəm. Sən mənə dəqiq ünvanı göstər, mən sənə faylı göndərim də. Bu da göndərirkən mən filan papqadakı filan faylı istəyirəm, onu mənə göndər. Məsələn, o, belə deyək də, əməliyyat sistemini istəyirəm və yaxud hansısa konfiqurasiya faylını istəyirəm. Mənim faylın dəqiq ünvanını göstərir, ondan sonra o da ona göndərir. İndi biz o faylların ünvanları haqqında biz keçəcəyik. Məsələn, necə ki, switchin, kompüter əməliyyat sistemi var, switchin routerında öz əməliyyat sistemi var, konfiqurasiya fayllar var, onlar harada save olunur, necə save olunur, onlar haqqında biz irəliyən dərslərimizdə, konfiqurasiya dərslərimizdə keçəcəyik. Sadəcə indi bu FTP ilə TFTP-nin fərqini başa düşməyinizi istəyirəm ki, FTP-də hər şeyi görürsünüz, TFTP-də isə dəqiq ünvanı göstərməlisiniz. Bunlar da FTP TCP ilə işləyir, TCP protokoluna, TFTP UDP protokoluna işləyir. TFTP-də yəni hansısa fayl çatmasa da yəni problem yaranmır.
TCP-nin port nömrəsi 21-dir, UDP-nin port TFTP-nin port nömrəsi səhv eləmirəm 69-dur. Ola bilər səhv deyim. Baxarıq ona. İrəlidə olacaq yəqin ki siyahıda. SNMP Simple Network Management Protocol. Bunun haqqında biz bir dərsimizdə məlumat verəcəyik. Mən qısa deyim bunun haqqında ki, şəbəkənin idarə olunması üçün olan bir protokoldur. Yəni bu məsələn bayaqları gördüyünüz zaman astım baxdım ki, sürət nə qədər istifadə olunub falan portun statistikasına baxdım. Həmin statistikaları bizə göstərmək üçün Simple Network Management Protocol lazımdır ki, portdan keçən trafik haqqında, oradan keçən errorlar, discard olunan paketlər haqqında bizə məlumatlar göndərsin. Məsələn, biz switch-i konfigurasiya edib qoyuruq hansısa bir yerə. Switch-in tutaq portu 100 megabitdir. Biz yadımızdan çıxdı switch orada 100 megabit portda oldu. Tutaq ki, orada daha çox trafik tələb eləyir, 200 megabit trafik tələb eləyir. Baxırıq ki, 100% dirənib də, 100%-dən yuxarı qalxmır. Onun üçün biz SNMP protokolunu istifadə edirik ki, oradan keçən trafikə daimi nəzarət eləyək və orada olan problemlər haqqında, yəni müəyyən məlumatlar haqqında xəbərimiz olsun əvvəlcədən. Bunu biz irəliləyən dərslərimizdə geniş keçəcəyik, ona görə çox dayanmıram bunun üstündə. SNMP də, edəmişəm, deyim, UDP protokolundan işləyir transport layer-də. HTTP və HTTPS. HTTP, HTTPS, bu da Telnet nəfəni SSH kimi, Telnet nəfəni SSH ikisi də qoşulmaq üçün. HTTP ilə HTTPS də, yəni Hypertext Transmission Protocol. Bu, tekstləri ötürmək üçün olan bir protokoldur. Yəni siz saytlara girmək üçün, yəni müəyyən web sayfələr açmaq üçün bu protokollardan istifadə edirsiniz. HTTP təhlükəsizlik baxımından zəifdir, HTTPS isə təhlükəsizliyi təmin edir. Nəyə görə? Məsələn, Facebook-a girirsiniz, HTTPS görürsünüz qabağında, düzdürmü? Siz Facebook-a girəndə login parolunuzu yazırsınız. Yaxud da hansısa mail server, Google-a, Gmail-ə girəndə login parolunuzu yazırsınız. Sizin login parol şifrələnmiş formada gedib Google-un serverinə çatır. Əgər o HTTP-nə olsaydı, sizin login parol açıq tekst formatında gedirdi və onu hər hansı bir, belə deyək də, application vasitəsi ilə tutmaq mümkün idi şəbəkədə. Ona görə indi hal-hazırda login password yazılan saytlar, yəni çox belə deyək də, təhlükəsizliyi təmin eləmək istəyirlərsə HTTPS-dən istifadə edirlər. Bunların hər biri TCP protokolundan işləyirlər və port nömrələri HTTPS-in port nömrəsi 443-dür, HTTP-nin port nömrəsi isə 80-ci portdur. Bu port nömrələri yadda saxlamağınızı istəyirəm. Yəni, bu lazım olasıdır əldə bizə. SNMP-nin də port nömrəsi var, prosto onu mən istifadə edəmirəm, yadımdan çıxıb. Bir əldə olsa mən göstərəcəm onu sizə. DNS haqqında məlumat verim. Domain Name System. Bu nədir? Siz saytları yazanda yazırsınız google.com və qoşulursunuz sayta, düzdürmü? Bunu amma hər bir sayt, hər bir server bir IP-nin altında dayanır. IP adresinə qoşulmaq olur ora. Yəni siz Google-un IP-sini də yazsaz qoşularsınız ora. Məsələn, Google.com əvəzində Google-un IP-sini ədsən, onu da yazsaz qoşularsınız. Siz onu, məsələn, belə öyrənə bilərsiniz. NSLookup yaza bilərsiniz. NSLookup, məsələn, google.az yazıram. Aha, Google azın bir dənə IP-si var, common çox ola bilər. Məsələn, Google az-a getmək üçün buna bu IP-dən istifadə elədiyimizi göstərir bizə. Mən bu IP-ni kopyalayıb özümdə hansısa browserdə yazsam, məsəl üçün, da burada yazım. Bu IP adresi mən burada yazsam, qoşuluram hara, baxaq şöyrə, Google az-a qoşuluram elə. Gördünüz ki, mən Google az da yazsam ora gedirəm, IP-ni də yazsam ora gedirəm. Yəni, hər iki halda məni Google az-a ötürür. Bu nəyin xidmətidir? Bu DNS xidmətidir. Domain Name System. Bunlara domain adları deyilir. Məsələn, Google.com, Facebook.com, nə bilim, nəsə.com. Bunlar hamısı domain adlarıdır. Və bu domain adlarını yadda saxlamaq rahatdır, düzdürmü? Google ola bilər ki, IP adresi sabah dəyişsin, başqa IP adres qoysun. Məsələn, 172 ilə bir adresdir, sabah başqa bir şey ilə bir adres qoysun. Adreslər dəyişə bilər, amma domain adı heç vaxt dəyişmir. Və domain adını biz siz bir dəfə yadda saxlayırsınız, o rəzlər istəyir orada 10 dənə server qoysun, ayrı-ayrı IP-lər versin, siz hansı DNS server sizi lazım olan yerə çatdıracaq. Aydın oldu DNS-in işi nədir? DNS domain adlarını IP adreslərə çevirir. Yəni siz rahatlıqla, məsələn, Google az yazıb sayta daxil olmağınız üçün DNS xidmət göstərir. Yəni siz Google az yazırsınız, sizin sorğu gedir DNS serverə ki, bu adam Google az-a girmək istəyir. DNS serverdə də rekordlar var ki, Google az-a getmək istəyəni göndər 172.16.16 nəmin hansı sahib adresə. Bu da həmin adresə göndərir sizin sorğunuzu və həmin adresdən də cavab sizin kompüterinizə gəlir. DNS UDP ilə işləyən protokoldur, həm də TCP ilə. Buna hər iki protokolla işləyən belə deyək də, application-dır. Və port nömrəsi də 53-dür.
DNS-ə. Yəni UDP-nin nə dəyişdirsən? Bu sorğunu göndərəndə UDP ilə göndər, amma qəbul edəndə TCP ilə. Yəni ona görə hər iki protokolla bu işləyən sistem kimi deyil. DHCP protokolu nədir? DHCP ən vacib protokoldur. Biz irəlidə bunu konfiqurasiya edəcəyik. Siz evdə kompüterinizi və yaxud telefonunuzu Wi-Fi-yə qoşan kimi internetə çıxırsınız, düzdür? Heç bir konfiqurasiya eləmirsiniz, əlindən IP adres yazmırsınız. Buna xidmət göstərən protokol application DHCP-dir. Bu nə deməkdir? Siz şəbəkəyə qoşulan kimi sizin routeriniz, modeminiz, yəni hansı savadanlıq durubsa orada sizə IP adres verir. IP adres göndərir. Yəni baxın, tutaq ki şəbəkədə bir router var. Bu tutaq ki modemdir, sizin modemdir. Və modemdə modemə siz qoşursunuz öz notebookunuzu. Bu halda nə baş verir? Siz şəbəkəyə öz notebookunuzu qoşan halda notebook şəbəkəyə discover mesajı göndərir. Yəni belə kəşfiyyat DHCP discover mesajı deyir, yəni axtarır. Discover mesajı göndərir şəbəkəyə və şəbəkədə nə qədər avadanlıq varsa, tutaq ki, başqa notebookda var burada, başqa şeylər var və bütün avadanlıqları həmin discover mesajı gedir. Discover. Yazın bura, discover. Discover. Discover mesajı gedəndən sonra, əgər şəbəkədə router varsa, modem varsa, nəsə avadanlıq, internetə şəbəkədə IP verə bilən, DHCP işləyən bir avadanlıq varsa, bu həmin discover mesajına cavab göndərir. Offer mesajı göndərir. Offer. Təklif. Deməli, kəşfiyyat elədi ki, görüm şəbəkədə nəsə bir avadanlıq var mı mənə IP verə bilən? IP verə bilən bir avadanlıq tapıldı və ona offer göndərdi. Yəni, bu da qayıtdı routeruna cavab göndərdi ki, mən sənə IP verə bilərim. Bu oldu o. Və onu tapandan sonra host təzdən request göndərir, tələb göndərir ki, mənə IP adresi, filan IP adresi ver. Bu filan IP adresi hansı halda istəyir, onu deyim. Məsələn, host routerdan IP adresi istəyəndə, məsələn, sizin kompüterinizin IP adresi tutaq ki, 101 verir router sizə. Siz gələn dəfə qoşulanda kompüter sorğu göndərir ki, mənə əvvəlki IP adresim 101 idi. 101 boşdursa, mən onu götürürüm. Yəni, request odur. Əgər 101 boşdursa, router ona bu request göndərir. Cavab kimi həmin IP-ni göndərir. Əgər 101 boş deyilsə, başqa bir IP adres göndərir. Necə? O irəlidə network bölməsini keçəndə o tam aydın olacaq. Sizə özüm o mövzuya çox dayanmadım üstündə. Yəni, sadəcə hələlik bunu bilməyinizi istəyirəm. Nələr getdi? DHCP discover mesajı gedir əvvəlcə. Əgər şəbəkədə router varsa, DHCP verə bilən avadanlıq varsa, belə deyək, offer mesajı göndərir, yəni təklif göndərir ki, mən IP verə bilərəm sənə. Host request tələb göndərir ki, mənə IP ver və ən sonda acknowledgement, təsdiq mesajı gəlir ki, mən sənə falan IP adresi verdim. Bunu discover, offer, request, acknowledgement, DHCP-nin 4 dənə mesajını yadda saxlayın, hansı mesajlar gedir. Bunu belə də yadda saxlaya bilərsiniz, onun baş hərflərinlə DORA kimi yadda saxlaya bilərsiniz. Discover, offer, request, acknowledgement. Deməli, şəbəkədə DHCP server olanda bu qaydada IP adreslər verilir. Biz şeylərə, avadanlıqlara əllə də IP adres verə bilərik. Məsəl üçün, bu request elədi, routerdan aldı tutaq ki, 101 IP-sini. Və digər bir kompüterdə qoşdun şəbəkəyə, əllə yazdın 101. Belə olan halda DHCP konflikt baş verir. Yəni, toqquşma baş verir. 2 dənə kompüterdə eyni IP adresi olur. Bu eyni IP adres olanda gərək mütləqdir ki, gərək sən oturub ya bunun IP-sini silib 101-dən başqa IP-yə keçirdəsən, ya da bunun IP-sini dəyişəsən, yəni ikisindən birini dəyişməsən. Elə bir konflikti routerin özü həll eləmir. Yəni, sən əllə buna statik veribsən, gərək sənin özünü də düzəldəsən onu. Aydında bu DHCP haqqında bunları bilməyinizi istəyirəm. Dedik, sorğu göndərdi və şəbəkədə DHCP server oldu, ona offer göndərdi ki, belə bir IP adres verə bilərəm sənə. Bəs şəbəkədə DHCP server olmasa nə baş verir? Məsələn, siz şəbəkəyə öz telefonunuzu, kompüterinizi qoşdunuz və şəbəkədə sorğu göndərdi, discover göndərdi, buna offer göndərən olmadı. Router sönülüdür. Amma sən istəyirsən ki, 2 dənə kompüter bir-birinə qoşasan, daxildə fayl transfer eləyəsən bir-birinin arasında, oyun oynayasan, şəbəkə oyunu. Bu, belə olan halda, yəni, ya statik IP verə bilərsən, əllə IP yaza bilərsən, yaxud da API-pə işə düşür həmin halda. Tutaq ki, belə olan halda router yoxdur burada,
Root olan halda bir DHCP ola bilər, IP verə bilər. Bu tür yoxdur, bu iki dənə kompüter qoşulub bir-birinə və discover mesajı göndərirlər. Müəyyən bir vaxtdan sonra discover'a cavab gəlmədisə, offer gəlmədisə, bunlar APIPA'dan IP alırlar. APIPA'nın IP'ləri nə üçündür? Ancaq lokal şəbəkədə istifadə eləmək üçündür. APIPA'dan alınan IP'lər 169.254.00. Yəni bu ara 169.254 ilə başlayan IP adreslərdir. DHCP olmayan halda hostlar APIPA'dan IP adresi alırlar ki, yəni bir-birlərindən lokalda əlaqə saxlaya bilsinlər. Yəni bu IP adresdə heç yanda istifadə olmur. Sadəcə olaraq lokal sizin öz şəbəkənizdə bir-birindən əlaqə saxlamaq üçün istifadə olunan IP adresləridir. Biz danışdıq application layer haqqında. İndi gəldik host to host və yaxud da nə layer deyirdik buna? Transport layer, düzdürmü? Transport layer haqqında. Transport layer'də də TCP var və UDP var. İndi bunların haqqında qısa hamının məlumatı var. TCP ilə UDP nə işlər görür. Müəyyən application-larında hansı protokolla işlədiyini dedik. İndi həmin protokolların segmentlərinin formasına baxaq. Segmentlərin üzərində hansı informasiyalar olur? Biz dedik port nömrəsini yazmalıdır, düzdür. Gələn destination portu yazmalıdır ki, bu görsün telnetdir, SSH-dir, nə bilim, DHCP-dir, nə sorulur, onu yazsın. Demək, TCP paketin üzərində source port və destination port olur. Yəni, göndərənin hər hansı bir portu yazılır, bu özü generate edir avtomatik olaraq. Destination port kimi, əgər telnet sorğusudursa 23 yazır bura. Nə bilim, mail sorğusudursa, FTP sorğusudursa 21 yazır. Belə sorğular yazılır. Və sequence number. DHCP-də biz demişdik, DHCP deyirəm, TCP-də biz demişdik, nə var? Segmentlərə bölünür, segmentlərin hər biri nömrələnir, 1, 2, 3, 4. Onların sıra nömrələri olur. Həmin sıra nömrələri bura yazılır ki, mən filanıncı segmentəm. Yəni o bilsin ki, bu hansı segment gəlir. Əgər çatmasa, sorğu göndərəcək, filan segmenti təzdən göndərir. Və acknowledgement number, təsdiq nömrəsi. Əgər bir gedib ora çatıbsa, bu birin təsdiq mesajını da göndərir. Ki, bir təsdiqləndi, yaxud təsdiqlənmədi o haqqında. Header length bu, ümumi TCP başlığın uzunluğudur. Yəni, bu da 24 bytdan ibarət bir başlıqdır. Yəni, təsəvvür edin, hansısa bir data bir segmentin üstünə 24 bytlıq bu, burada gördüyünüz informasiyalar yazılır. Ona görə TCP biraz geç çatan informasiyadır və etibarlı çatdırır da, yəni bu qədər informasiyanı göndərdiyinə görə. Və internetdə dediyimizdə əlavə də 24 byte bu yazılır? Yox, ethernetdə deyil. Ethernetdə, bəli, bəli, bax. Bunun üstə 24 byte yazılır, gedir network layer. Network o 24 byte-lıq filan ölçülü, hər şeyi götürür, üstünə o da özünün informasiyasını yazır. Hamısı özünün informasiyasını yazır, axırda bir paket, dat frame mənəcələr onu göndərir. Burada bizə lazım olan window var. Window size biz demişdik, nəyə əsasən müəyyən olunur? Band bizə əsasən demişdik, düzdür. Window size qeyd edilir ki, məsələn, mən 3-3 göndərəcəm, 5-5 göndərəcəm və s. Çıxsam yoxlamadır, təcilidirsə burada quş qoyulur. Option əgər varsa qoyulur. Bir də data, bayaq dediyim üçün. Data cəmisi buradadır. Onda datanın üzərində 24 baytlıq informasiya. Bu TCP-nin belə deyək də form segmentidir. TCP-nin segmenti bu qədər ölçüdür o. UDP-nin segmentinə baxın, çox sadədir. Bax, görürsünüz TCP ilə nə qədər fərq var. Ona görə UDP daha sürətli gedir. TCP biraz yavaş gedir ona nisbətən. Çünki o boyda datanı daşıyır, onlar hamısını oxumalıdır və cavab göndərməlidir. Belə deyək də təsdiq gəlir, acknowledgement, sinkronizasiya və s. UDP-dən əvvəl source port, destination port, header-in ölçüsü və checksum, yoxlama olur bir dənə. Yəni, yoxlama da heç nəyi düzəltmir. Sadəcə yəni, yoxlayır ki, görüm getdi, yoxsa getmədi. Və fərqə baxın, 24 baytlıq TCP informasiya yazır. Cəmi 8 baytlıqda UDP yazır. Ona görə səsi, videonu, yəni real time-da satmalı olan şeyləri UDP ilə göndərirlər. Və burada da data olur, bayaqçındakı kimi. TCP ilə UDP-nin fərqləri haqqında biz kesin dərs danışmışdıq. TCP-də sequencer, sıralama var, UDP-də yoxdur. Yəni 1, 2, 3, 4 sıralıyır, UDP-də yoxdur. TCP etibarlıdır, UDP etibarsızdır. TCP connection oriented-dir, yəni əlaqən əvvəlcə yoxluyur, survey, handshake, nə biləm, sinkronizasiya planolar var, UDP-də yoxdur. Virtual circuit low overhead. Bu TCP çox bandwidth istifadə edir, UDP isə daha az istifadə edir. Təsdiqlənmə TCP-də var, UDP-də yoxdur. Windows flow control da TCP-də var, UDP-də yoxdur. Bunların fərqləri bunlardan ibarətdir. Yəqin ki, bunu bilirdiniz, sizə xatırlatma kimi bir şey oldu bu. Port nömrələri burada baxın, yazılıb FTP, Telnet, DOM, nədirsə, DNS baxın ortada göstərilib, həm TCP-ilə, həm UDP-ilə işlədiyinə görə.
Pop-3-Mir transfer protokolu, 110'du bunun portu. Sonra SM tipi var, mail transfer protokol çox işlənəndir deyəm, onu deyirəm sizə. SM tipinin port nömrəsi 25'dir, mail transfer eləmək üçün olan protokolu və s. Əsas yadda saxlamalı olunan şeylər, SNMP bayaq yadından çıxmışsa 161'dir port nömrəsi. Telnet, SMTP, HTTP, FTP, DNS, HTTPS, SSH, POP3 110'dur, bunu dememiştim, DHCP de 67'dir, bunu da dememiştim. Bu port nömrələrini yadda saxlayın, bu irəlidə bizə lazım olur. Yəni belə oturub Telnet 23, SMTP 55, elə əzbərləməyin. Sadəcə yəni, bir nəsələ baxın ki, görəndə yadda zat düşdüm. İrəlidə hocam mən soruşanda yox, konfigurasiya eləndə mən deyəcəm ki, məsələn, filan şeydə Telneti bağlamaq lazımdır. Siz orada bilməlisiniz ki, Telnet 23. portla işləyir, həmin portu bağlayasın. Deməli, bu oldu bizim transport layerimiz. İndi gəldik internet layerə. İnternet hansı network layer idi, düzdürmü? Bu data hissəsi var ya. Burada gördüyümüz data hissəsi. Bu gördüyümüz data hissəsi. Bu ya budur UDP ilə, ya da HTTP ilə budur. Yəni bunu götürür onun üstünə yazırıq informasiyasını. Data link layerdə onun kimi. Deməli, nələr var burada? Version IP-nin deməli iki dənə versiyasını bilir. IPv4 bir də IPv6. Bu version isə həmin versiyanı yazılır ki, IP hansı versiyasıdır. Header length yenə bunun uzunluğudur, 20 baytlıq bir informasiya yazır bunun üzərinə. Priority and type of service, bu nədir? Buna həm də QS deyirlər, yəqin ki, haradasa oxumusunuz, QoS, rast gəlmişsiniz bu şeylərə. Bu paketin tez çatmağını, təcili çatmağını və yaxud gözləyə biləcəyi haqqında məlumatdır. Bu harada istifadə olunur? Tək ki, səs göndərilirsə, məsələn, switchin içərisindən, routerin avalanının içərisindən səs gedirsə, bu səsin prioritetini artırır. Yəni, heç birinci səs keçməlidir. Çünki səsin çatmağı tez çatmalıdır. Sən telefonla danışırsan, sonra gözləyə bilməzsən ki, kimsə maili geçsin, çatsın, sonra səs geçsin, çatsın. Yəni, ilk növbədə səs və video fayllarını, quality of service bunu təyin edir ki, səs və yaxud video faylını birinci göndərsin. Digər fayllar gözləyə bilər. Yəni, əgər yer yoxdursa, onlar gözləsin, onlar ondan sonra gedər. Sonra nə var burada bizə lazım olan? Time to vacib bölmələrdən biri. Bunu sən bir yerə paket göndərirsən. Paket gedib destinasiyona çatmadı. Məsələn, mən göndərdim paketi harasa, getdi, tapa bilmədi də yeri. Paket nəyə nəsin belə olan halda? Paket başlayır şəbəkədə boş-boşuna fırlanmağa. Şəbəkədə paket boş-boşuna fırlanmasın deyə ona time to live, yaşam müddəti deyirlər buna. Live yaşamaq, time vaxtda, yaşamaq vaxtı. Qoyulur paketin üzərinə ki, sən bu qədər sayda routerdan kesəndən sonra artıq getməyisi, yəni drop olda yoxa çıx. Yəni, bu time to live onu göstərir. Hər bir internet paketin üzərində time to live müddəti göstərilir. Məsələn, maksimum 255-dir. 255 dənə router keçdi, destination tapmadısa, sıfıra düşdüsə, yoxa çıxır həmin paket. Şəbəkədə silinir, atılır. Protokol, hansı protokol olduğu, növiz protokolları irəlidə keçəcəyi olaraq haqqında danışaram. Source IP adres, lazım olan bizə destination IP adres, 32 bitdən ibarət bunlar yazılır və option varsa o qeyd olunur. Yəni, internet paketin üzərində burada gördüyümüz informasiyalar qeyd olunur. Protokollar, ICMP, IGRP, bunlar routing protokollardır. Bir də, məsələn, routing protokol var, bir də routed protokol var. IP adreslər root olunan protokoldur, routed protokol deyilir ona. IP adres, root olunan protokol. Yəni, routerin bir tərəfindən digər tərəfindən IP adres keçir, root olunur. Və root olunan protokollar var, routing protokollar. IGRP, OSPF, bunlar haqqında biz routing mövzusunu keçəndə keçəcəyik. Biz bugünkü dərsimizdə ICMP haqqında məlumat alacaq müəyyən dərəcədə. ICMP nədir? ICMP protokolu nə üçün lazımdır? Bu, açılışı internet control message protokol deməkdir. Biz internetimizi yoxlamaq üçün bu protokoldan istifadə edirik. Yəni, məsələn, siz command line, artıq bunu istifadə edirsiniz də CMD-ni yəqin ki, birinci dərsdə mən dərsliyin içində yazmışdım bundan bağlı. CMD yazırsınız və bura ping yazıb, bizim Google-la aramızda əlaqə var, yoxsa yox, onu öyrənə bilərik. Google.az yazıram və Google az-a mənə cavab gəlir, reply gəldi, düzdür mü? Cavab gəldi ki, filan yerə sən gedirsən, baxın bura. Bir dəqiqə. Baxın, burada nə var? TTL, görürsünüz, TTL 53 yazılıb. Time to live, yaşam müddəti 53. Yəni, bu 53 dənə də routerdən keçsə, destination tapmasa, bu paketdə drop olmasaydı.
yaşam müddəti budur. Onun üçün lazımdır internet paketlərinin üzərində. Ama biz ICMP protokolu vasitəsilə bizim Google'la aramızda əlaqə var yoxsa yoxdur, onu yoxladıq. Ping yazdıq, Google az yazdıq və bizim Google'la aramızda olan məsafəni və neçə millisaniyə biz Google'un serverinə gedə bilirik, onu göstərdi bizə və IP adresi göstərdi gördüyümüz kimi. Şey göstərmədi, da Google az yazmadı ki. Google az DNS'e getdi, DNS bizi yönləndirdi IP adresi və IP adresdən bizə cavab gəldi. ICMP protokolu 3 tür cavab ala bilərsən ICMP ilə sorğu göndərəndə. Məsəl üçün, host A, host B-yə çatmaq olur yoxsa olmur, onu öyrənmək istəyir. Ta ki, bu Google'un serveri də məsəl üçün deyək. Google'dur bu. Biz Google'a getmək üçün ping elədik, getdi, Google'dan cavab gəldisə, bizə nə gəlir cavab? Burada gördüyümüz cavab gəlir, düzdür, replay gəlir. Replay filan host, yəni sağdır da, sən ona gedə bilərsən. Yəni, məsələn, Google az yazsan, qoşula bilərsən. Bu, və başqa bir şey, mən host A'dan host B'yə, məsələn, Google yazmayıb, IP də yazmaq ola bilər burada. Məsələn, yazıram ping, öz router'ın IP adresini yazıram, 192.168.1.1. Mən burada gedə bilirəm, düzdür, time to live 255-dir. Mən demişdim, maksimum 255-dir, düzdür. Bu, time to live yaşam müddəti. Hər router'ı keçdiyisə, bir dənə azalır. Yəni, mən öz router'ıma ping elədiyimə görə, 255-dir, 255 olaraq qalıb. Çünki router keçmədi ki, getdi elə dəydi öz router'ıma qayıtdı. Və yaxud öz şəbəkəmdə olarsa. Deməli, mən bir yerə çata bilirəmsə, mənə nə cavab gəlir? Replay. Replay gəlir ki, sən filan yerə çatmaq üçün 6 millisaniyə vaxt keçdi və baxın, bura 81 millisaniyə, bu uzaqdadır da, biraz çox vaxt keçdi. Bir yaxında olduğuna görə 1 millisaniyə vaxt keçdi, 2 millisaniyə, 6 millisaniyə və s. vaxtlar keçdi. Bəs çatmaq olmayanda nə cavab gəlir? Tutaq ki, mən bir yerə ping eləyirəm və cavab gəlmir. Məsələn, olmayan bir şəbəkəyə ping eləyirəm, ping 1-1-1-1 ping eləyirəm, görək mənə nə cavab gəlir. Bayaqçımda mən sorğu göndərdim, cavab gəlir. İndi isə olmayan bir şəbəkəyə ping eləyirəm, request timeout gəlir. Yəni, request timeout, yəni sorğuya cavab gəlmədi demək. Və request provision limitajdan, rus dilində belə yazılır da. Yəni, vaxt, gözləmə müddəti bitdi də, müəyyən müddət gözləyir ki, cavab gəlsin, cavab gəlmir. Bu hansı halda baş verə bilir? Əgər bizim routerimiz o şəbəkəni tanımırsa, tutaq ki, bu tərəfdə bir şəbəkə var, bizim routerlə heç bir əlaqəsi yoxdur. Mən buradan bura ping eləmək istəyirəm. Router tanımıraq onu haradan geçsin, yol yoxdur ora. Həmin halda request timeout cavabı gəlir mənə. Bir dənə də cavab tipi var ki, mənim routerim həmin şəbəkəni tanıyır. Baxın. Mənim routerim həmin şəbəkəni tanıyır. Bax, bu host D-ni tanıyır, düzdür mü? Routerin yolu var bura gəlməsində. Amma kabel qırılıb portada. Bu şəbəkəni tanıyır, amma kabel qırılıb və ya host D-ni söndürüblər, çıxıb gediblər. Belə olan halda hansı cavab gəlir? Məsələn, mən öz şəbəkəmdə hansısa bir IP-yə ping edirəm. Ping 192.168.1, məsələn, 50 yəqin ki, yoxdur. Baxaq, görək nə cavab gəlir mənə. Destination host unreachable mesajı gəlir. Bu nə deməkdir? Biz arada timeout da eləyə bilir, amma normalda destination host unreachable. Bunlar nə deməkdir? Baxın, biz hansı tipdə mesajları gördük? Həm gördük request timeout, həm gördük replay, normal replay cavab gəldi, həm də yenə replay gəldi, amma destination host unreachable yazdı. Unreachable ilə çatmaq mümkün deyil deməkdir. Bu mesaj o deməkdir ki, mən bu şəbəkəni tanıyıram. Baxın, burada bu şəbəkəni tanımır ki, bu uzaqdadır və qoşulu deyil buna heç yandan. Buna deyil ki, request timeout, mən oradan xəbərim yoxdur. Amma indi burada kabel qırılıb, bu sönübdür, bu tanıyır axı, bilir ki, burada bu host var. Ona cavab göndərir ki, destination host unreachable, yəni sənin göndərmək istədiyin hosta çatmaq mümkün deyil. Var deyil, bilirəm, amma buna çatmaq mümkün deyil. Bu 3 dənə tip ICMP mesajlardır. Bunları mütləq yadda saxlayın, əvvəl özünüz üçün test edin. Məsələn, sizə routerin IP adresi nə olduğunu bilmək istəsəz, arxasına baxa bilərsiniz nədir. Və yaxud da öz kompüterinizdə belə bir komanda yaza bilərsiniz. ipconfig-all komandası. Yazırsınız, baxırsınız burada. ipconfig-all-da IPv4 adres göstərilir. Bu sizin kompüterinizin IP adresidir. Və default gateway-də sizin modeminizin IP adresidir. Siz bu IP adresə ping eləyə bilərsiniz. Pingdə sizə replay gələcək 255 TL-lə. Bax burdakı kimi mən necə ki ping elədim. Məndə indi 1-1 də ola bilər, sizdə evdə 0-1 olsun, başqa şəbəkə olsun, başqa şey olsun. Yəni siz bu qaydada bunu öyrənə bilərsiniz.
Və başqa nə demək istəyirəm? Bu da sizin öz IP adresinizdir. 139. Bu mənim kompüterimin aldığı IP adresdir. Və sizin şəbəkədə olmayan bir IP-yə ping eləyə bilərsiniz. Olmayan deyəndə, məsələn də 192.168.1 ilə başlayanda ping 192.168.1 ilə tutaq ki, 50, mən 50 elədim, siz 60 eləyə bilərsiniz, 70 nəyəsə. Şəbəkədə tutaq ki, sizin o IP ilə kompüteriniz, modeminiz nəyinizsə yoxdursa, onda sizə bu Destination Host Unreachable mesajı gələcək. Bu ICMP protokolu, ping. Ping ICMP protokoluna işləyir və nə üçündür? İnternetin, yəni əlaqənin, şəbəkədə əlaqənin olub olmamasını yoxlamaq üçündür. Üç tip mesajı haqqında mən məlumat verdim sizə. ARP nədir bəs? ARP haqqında məlumat verim. Bunun açılışı Address Resolution Protocol. Adresin açılışı protokol. Resolution müəyyən olunması, belə deyək də, tapılması belə bir protokoldur. Bu nə üçün lazımdır? Şəbəkədə dedik, IP adresindən hostlar bir-birini tanıyır. Məsələn, mənim hostumun IP adresi tutaq ki, 192.168.1.139 idi. Kimisə IP adresi 192.1.101-dir, nədirsə, hamısı tanıyır bir-birini, həmin IP adresindən. Amma bunlar öz şəbəkəsindədirlər, düzdürmü? Öz yerli şəbək, LAN-dadır, bir LAN-dadırlar. Bunlar bir-birlərindən xəbərləşmək üçün onların şeylərini də bilməlidir, MAC adresini də bilməlidir. Çünki frame tam olmalıdır və frame üstə source destination MAC adres yazılacaq. Onu bilmək üçün ARP request göndərir. Məsələn, mənim kompüterim digər bir kompüterin IP adresini bilir. Bilir ki, bu 192.168.1.1-dir. Amma ona sorğu göndərmək üçün, paket göndərmək üçün bu onun MAC adresini öyrənməlidir. MAC adresi öyrənmək üçün ARP requesti göndərir. ARP nə üçün dedik? IP adresə görə MAC adresinin tapılması. Hostların MAC adresinin nə olduğunu bilmək üçün onun IP adresini bilsən, sorğu göndərsən ki, bu IP kimindədir? Bu IP olan adamın MAC adresi nədir? O da sana cavab gelir ki, bu IP məndədir və mənim də MAC adresim budur. Bu sorğu baxın nə formada gelir. Şəbəkədə tutaq ki, bir neçə kompüter var. Məsələn, burada da başqa bir kompüter var, burada da bir kompüter var. Buna hərəsinə bir IP yazdım. 11.1.1, 11.1.2, buna yazaq tutaq ki, bunun IP-si 11.1.3-dür, bunun da IP-si 11.1.4-dür. Belə IP adreslərdir. Bunlar hamısı şəbəkədə qoşulurlar. Bu host bilir ki, mən 11.1.2-yə getmək istəyirəm. Buradakı A hostu. Bu da B hostudur. 11.1.2-yə deyə getmək istəyirəm. Amma 11.1.2-nin MAC adresini bilməlidir ki, frame-i tamamlasın, düzdür? Ona görə şəbəkəyə broadcast sorğu göndərir. Broadcast nə deməkdir? Broadcast şəbəkədə olan hamıya paketin göndərilməsi deməkdir. Broadcast hə, necə ki, göndərirdi, hub. Şəbəkədə kim varsa öz şəbəkəndə, LAN-da, yəni da broadcast routerdan o tərəfə keçib internetə çıxmır. Routerdan bu tərəf, sən evin içində, ofisin içində. Nələr varsa hamısına broadcast eləyir ki, məsələn, bu kompüter öyrənmək istəyir ki, 1-2 kimdədir? Tutaq ki, 1-2 oradakı kompüterdədir. Bu bilmir ki, ondadır. Bu da bütün kompüterlərdə sorğu göndərir ki, 1-2 kimdədir? O kompüterdə buna cavab verəcək ki, 1-2 məndədir və mənim MAC adresim budur. Və broadcast göndərəndə, MAC adresləri biz keçmişdik, dedik, 16-lıq say sistemində yazılır, düzdürmü? Broadcast göndərmək üçün kimin MAC adresini yazmalıdır bu? Frame tamamlanmalıdır axı, gəlir MAC adres var, source destination IP adres var, amma source destination MAC adresi yoxdur. MAC adresi source var daha doğrusu, öz MAC adresini yazıb ki, mən göndərirəm. Bəs kimə göndərirəm? Onu müəyyən eləmək üçün, broadcast eləmək üçün 16-lıq say sistemində ən sonuncu simvollar. Biz demişdik, 48 bitdir, düzdür MAC adres. A, B, C, D, F, nə bilim, nə yərsə. Belə olan halda bu F-lərə mesaj göndərir. F, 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 yəni ən sonuncu rəqəm budur da, düzdür mü? F, F, yəni bunların hamısı MAC adresdə nə qədər simvol varsa, hamısı F-lər olur. F, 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 F və ən sonunda yenə də F, F. Bu, bu da bir MAC adresdir. Sadəcə olaraq bu heç kimdə olmayan bir MAC adresdir. FF-lər heç kimə verilmir. Yəni, FF-ə göndərirsə, destination MAC adresi F göstəribsə, biz demişdik ki, sizin dəfənətə dekapsulyasiya eləyəndə gəlir frame-i açır, baxır, düzdür. Frame-i açanda baxır ki, MAC adres mənim MAC adresim deyil, atır onu gedir. Amma baxır ki, F yazılıb üstünə. Həlində bir frame açım, görün bu IP nədir. Baxır ki, IP mənimdirsə, mən açım bunu, cavab göndərim. Əgər IP mənim deyilsə, açmayacaq. Deməli, F-lərə sorğu göndərir. IP adres kimi, yəni destination, yəni göndərdiyi yerin IP adresi kimi göndərdiyi IP-ni yazır. Amma MAC adres kimi F-ləri yazır. F-ləri yazır ki, şəbəkədə hamıya geçsin, hamı açsın, baxsın, görsün bu IP adres ondadır, yoxsa yox. Bu, belə olan halda hamıya həmin paket gəlib çıxır. Buna da gəlir, buna da gəlir, buna da gəlir. Və
açıp baxırlar. Bu açıp baxır ki, Destination 11 1-2 IP'sidir. Və başa düşür ki, buna gəlib paket. Və öz MAC adresini yazır onun üstünə, göndərir sorğu göndərən hosta. Yazıb göndərir ki, mən filan, MAC adresim filandır, sorğu göndərəni də birbaşa mənə göndər. Və bunu da öz ARP table-ında host qeyd edir. Baxın, öz kompüterinizdə eləyib baxa bilərsiniz. ARP-I yazın öz kompüterinizdə, baxın orada. Baxın, burada IP adresi var, 112 var, 25 var, 43 var və onların MAC adresləri göstərilib bura. Deməli, mən bir-birə sorğu göndərmək üçün özü paket yarım qalmır da, frame-ində üstünə bu MAC adresi yazıb göndərir, destination kimi. Evdə yoxlayın, ARP-a yazın, baxın, görün neçədən IP adresi var orada. Məsələn, bununla, bu vasitə ilə siz şey də öyrənə bilərsiniz. Taş kimsə qonşudan sizin Wi-Fi qırıb qoşulursa sizin şəbəkəyə, ARP edib sizin də, siz onun da IP-sini görəcəksiniz burada, ARP-a eləyəndə. Baxın, burada 224 dəyəri çıxırıq, bir də 255. Bax, 255-i və digər burada qalan 224.0.0.1 filan. Bunları çıxırıq və burada yuxarıda gördüyümüz IP adreslər bizim şəbəkəmizdə olan IP adreslərdir. Yəni, tək ki, evdə siz bir dənə telefon siz qoşulubsunuz, bir dənə telefon evdə kimsə qoşulub, iki dənə telefon qoşulub, bir dənə notebook qoşulub, televizor qoşulub, 4 nəfər adam qoşulmalıdır, düzdür. Baxırsınız ki, burada 7 nəfər adam görsənir. Deməli, sizin Wi-Fi-yə kimsə qoşulub da, sizin bilmədiyiniz, tanımadığınız kimsə qoşulub. Siz ARP-A eləməklə, siz öz ARP table-ınızda olan, belə deyək, hostları görə bilirsiniz. Yəni, buradakı IP adreslərin hər biri bir hostda olan IP adreslərdir. Mən həmin IP adreslərini istədiyimə ping eləyə bilərəm. Ping, məsəl üçün, 192.168.1, məsəl üçün, 43. Ping eləyirəm, baxıb görə cavab gəlirəm ondan. Aptal bunlar, ola bilər ki, 43 sönübdür, ona görə, ay, o sönmür. Cavab gəldi. Məsələn, yaxşı işləmir, amma ki, cavab gəlir. Nəsə problem var orada. Amma ki, yəni, 1.43-ə mən ping eləyə bildim. Belə, bu ARP. ARP nə oldu? IP adresə görə MAC adresinin tapılması. Nə eləyir host? Broadcast eləyir. Broadcastı hara göndərir? F-lərə göndərir. F-lərə göndərir ki, hamıya geçsin. Yəni, F-lər deyəndə, layer 2, buna deyirlər layer 2 broadcast. Çünki MAC adres hansı layerdədir? İkinci layerdədir, data link layerdədir. Ona görə buna deyirlər layer 2 broadcast. Bir də layer 3 broadcast var, biz onu gələn dərsimizdə izah eləyəcəyik. Reverse ARP var, bu lazım deyil, bunu irəlidə ehtiyac olarsa izah eləyərəm. Gəldik çatdıq işin ən maraqlı yerinə IP adreslərə. IP adreslər haqqında mən sizə məlumat verim və bu dərsi yekunlaşdıraq. IP adreslər. Bir dənə mən şeyi də deyim, ondan sonra keçək. Bayaq sən LLC ilə MAC soruşmuşdun təqiq. Mən demişdim ki, kesin dərsdə dedim ki, data link layer özü iki hissəyə bölünür. Da LLC bir də MAC. MAC bildik, kesin dərs danışdı ki, MAC adreslər, hostların MAC adresində nə var? LLC nə müəyyən eləyir? LLC protokol logical link control, məntiqi linkin məntiqi yoxlanması deməkdir tərcümədə. Bu network layer-də olan protokolun datanın network layer-də hansı protokola gedəcəyini müəyyən eləyir. Yəni, məsələn, transport layer-də portlar yuxarı layer-də hansı protokola getməyini müəyyən eləmir. Burada da eləcə, LLC network layer-də hansı protokola, yəni routing protokoldur, EIGRP-də, OSPF-də nədirsə, onlarla bağlı müəyyən eləyir. İndi IP adresin terminologiyası haqqında danışaq. IP adresi, elə ən çox gördüyümüz 192.168.1.1 IP adresi. Bu IP adresin yəni hissələrinə nələr deyil? Yəni, nöqtələri görürük də burada. IP adreslərinin arasında nöqtələrlə ayrılır bir-birinə. Və IP adreslərinin nöqtələrinin arasındakı hər bir hissəyə deyilir octet. Octet. Bu nöqtələrin arası nədir? Hər biri bir octetdir. Və ondan başqa byte. Byte nədir? Bunların hər biri 8 bitdən ibarətdir bu simvolların. Hər biri 8 bitdir. Məsələn, 192 rəqəmi necə yazılır? 1-1-0-0-0-0-0-0. 168 necə yazılır? 1-1-160 oldu. 0-0-1-0-0. Belə yazılır da yəqin ki, hə? Bir dəndə 0. Sonra 0-0-0-0-0-0-1-1. Deməli, 192-168-1-1 bu cür yazılır. Bunların hər biri, hər bir oktet nədir dedik? Bir byte-dir. Düzdür? Byte. Demişdik, 8 bit 1 byte-dir. Ondan yola çıxıb, biz deyirik ki, hər bir oktetimiz 1 byte-dir. Sonra nə var burada? Network adres, broadcast adres. Hər bir şəbəkənin network adresi var və broadcast adresi var. Bu nə deməkdir?
Bu 192.168.1.1 her hansı bir IP adresdir. Burada ən birinci IP adresi neçədir desək, biz ən sonuncu oktetdən başlayacaq. Yəni buranı 0 eləyirik. Ən birinci IP adresi olur burada 192.168.1.0. Və hər bir IP adresin subnet maskası olur. Subnet maska yəqin ki görmüsünüz siz, yazılır ki həmçə 255.255.255.0. Yəqin haradasa rastınıza çıxır. Məsələn burada IP config ol eləyəndə də çıxdı da, düzdürmü? IP config ol yazıram. Baxın nə çıxır burada. Subnet mask 255.255.255.0. Yəni buna siz çox rast gələcəksiniz. Bu o deməkdir ki, subnet maskanın da hər biri bir oktetdir. Bu yazılır IP adresinin altına. Baxın 255 və 0. Bu cür yazılır. Bu nə deməkdir? Hər bir IP adresin network hissəsi var və host hissəsi var. Network hissə dəyişməyən hissədir. Host hissə dəyişən hissədir. Baxın, 192.168.1 bu dəyişməyən hissədir. Bu dəyişməyən hissə olduğuna müəyyən eləyir. Altındakı subnet mask. Buna deyirlər subnet mask. Yaxşısı bunu belə eləyim. Subnet mask. Subnet mask müəyyən eləyir ki, bu IP adresin hansı hissəsi networkdür, yəni dəyişməyəcək. Hansı hissəsi isə dəyişəcək. Onu müəyyən eləyir. Deməli, bu da nəzərdə, baxın, networkun dəyişməyən hissəsi var, dəyişən hissəsi var. Bunu yenə də mən uyğunlaşdırmışam. Məsələn, telefonlarla uyğunlaşdırmışam. Tutaq ki, məsələn, 055 görürsünüzsə, bu dəyişməyən hissədir, dəyişən hissə var. Bu da bir şey, bir tərəfi network hissəsi budur, host hissəsi də bu bir tərəf. Bu dəyişən və dəyişməyən olduğunu və altındakı 255-lərə görə müəyyən edir. Və 255-lər də birlərə çevrilir, baxın, haralar dəyişmir. Mənim altında bir varsa, o dəyişmir. Yəni, 192-nin altında 1 var da axıra kimi, bu dəyişmir. 168-nin altında axıra kimi 1 var, bu dəyişmir. 1-in də altında axıra kimi 1 var, deməli bu dəyişmir. 0-ın altında axıra kimi 0-dır. Bu da deməli 0-dan neçəyə kimi dəyişə bilər? 255-ə kimi. Hamısı 1 ola bilər də bunun ən axırda. 0-dan 255-ə kimi. Yəni, birinci IP adresi 0-dır, sonuncu IP adresi nəsədir? 192.168.1.255, ən axırıncı adres. Və maskada bu 255-255-255 0 olan halda. Deməli, birinci IP adresi deyirlər network name. Network name. Sonuncu IP adresi deyirlər broadcast adres. Broadcast adres. Network name, broadcast adres. Və network name-lə broadcast adres hostda verilməyən adreslərdir. Yəni, kompüterlərə və yaxud hər hansısa routera nə bu adresi birinci adresi, nə də sonuncu adresi vermək olmaz. Çünki bu adresi biri network-un adını müəyyən eləyir, biri də broadcastını müəyyən eləyir. İndi broadcast haqqında mən gəlin dəstə yenə məlumat verəcəm. Layer 3 broadcastdır bu. Layer 2 haqqında danışdım, biraz qarışdırmayasınız deyə deyirəm. Aydın oldu, network name ən birinci IP adres, broadcast ən axırıncı IP adres. Və arada hansı IP adreslər qalır? 1-1-dən 1-254-də kimi, düzdür mü? Deməli, ortada neçə 254 dənə hosta verilə bilən IP adreslər qalır. Hosta deyəndə, yəni kompüterə, routera, telefona, nəyəsə verilə bilən IP adreslər. Bu arada qalan IP adreslər hosta verilə bilən IP adreslərdir. Aydındır? Network adresləmə. Yolumuzsə bunu saxlayım gələn dəfəyə. İzah eləyim bunda. İzah eləyək. Network adresləri. Dedik, bunlar haqqında məlumat oldu da, bu IP adreslər. Deməli, IP adreslər normalda başlayır neçədən? Bu danışdıqlarımız IPv4-dür da. 0000-dan başlayır. Davam eləyir 255-255-255-255-ə qədər. Var, mən özüm üçün kopyalayım, aşağı atım. Nə oldu? Deməli, 0-0-dan başladı, 255-255-255-ə qədər davam elədi dedik, düzdürmü? Bu, aralıqda 4,2 milyard IP adres var. Dünyada ümumilikdə götürəndə IPv4 adresinin sayı 4,2 milyarddır. Və bu IP adreslər
hamıya çatmır deyə bu IP adreslərin içərisində private və public IP adresləri ayrılıb. Yəni, məsələn, 192.168.1.1 burada da var, sizdə evdə də var, səndə işdə də var, hər yerdə var, düzdürmü? Bu, hər yerdə istifadə edirlər. Amma müəyyən IP adreslər var ki, onlar publicdir, onlar unikal IP adreslərdir. Ona görə ayrılıb ki, məsələn, bu hissə IP adreslər məsələn, evdə, işdə hamı istifadə eləsin, amma bu IP adreslər publicdə istifadə olsun. Çünki, məsələn, bizə bir dənə public IP adres verilir və burada bizim 20 dənə 30 dənə kompüterimiz onun vasitəsilə internetə çıxır. Evdə də eləcəksin. Məsələn, 5 dənə kompüteriniz var, telefonunuz var. Hamısı bir dənə IP adres vasitəsilə internetə çıxır. Bu IP adreslərə qənaət eləmək üçündür. IP adreslərin deməli arasında klasları haqqında məlumat verim. Yəni IP adreslər 0-dan 255-ə kimi dedik, bölünür, düzdürmü? Aralıqdadır. Və bu aralıqlar bunlar bölünüb klaslara. A klas, B klas, B klas, C klas və D klas, ən sonunda E klas IP adreslər. 5 dənə klasa bölünür. Yəni bu IP adreslər 0-dan 255-ə qədər olan aralıq 5 dənə klasa bölünür. Hansı aralıqlardır? A klasının aralığı 1 0 0 0-dan başlayır. Davam eləyir. 127, daha doğrusu 126, 255, 255, 255-ə qədər. Və A klasın subnet maskası, biz bayaq subnet maska dedik də, düzdürmü? Subnet maskası 255, 255, 0, 0, 0-dır. Bu nə deməkdir? Network hissəsi haradır bunun? Bir dənə buradır, düzdür? 1. Qalan hissə isə nədir? Host hissə, dəyişən hissə. Deməli, birinci oktet ancaq dəyişməyəndir. Birinci oktet dəyişmir. B klasda nəsədən başlayır? Başlayır 127, 127 yox da doğrusu, 128, 0, 0, 0-dan. Davam eləyir 191, 255, 255, 255-ə qədər. Bunun da maskası 2 dənə 255, 0, 0-dır. Bu nə deməkdir? 2 dənə oktet dəyişmir, qalan oktetlər dəyişir. Keçdik C klasa. C klasının aralığı başlayır 192, 168, ya doğrusu 192, 0, 0, 0-dan. Davam edir 223, 255, 255, 255-ə qədər. Və bunun da maskası 3 dənə 255, 0-dır. Bu nə deməkdir? Yəni 3 dənə oktet dəyişməyəndir, bir dənəsi dəyişəndir. Bu, klaslar üzrə IP adreslərin bölgüsüdür. Deyirlər siz, məsələn, 1-dən başladı 126-da qutardı. 0 niyə istifadə olmaz? 0 heç bir adresə verilə bilməz. Yəni, hosta 0-dan başlayan IP adres verilməz. Ona görə bunu heç yerdə istifadə eləmirlər. 1-dən başlayır IP adreslər. Və burada 126-da qutardı, bu 128-də başladı. 127 qaldı o arada, düzdürmü? 127, 0, 0, 0. Bu aralıq ayrılıb loopback interfeys üçün. Loopback. Loopback interfeys üçün. Bu nə üçündür? Sizin öz şəbəkənizdə şəbəkə kartınızı işləyib işləmədiyini yoxlaya bilərsiniz bunun vasitəsilə. Rəqablarla görəyim. Loopback interfeys. Baxaq. Bax, məsələn, mən ping eləyirəm 127, 0, 0, taşı 1-ə. İstənilən halda, əgər sizin şəbəkə kartınızı işləyirsə, bura ping eləsəz, ping gedəcək. Evdə də yoxlayarsınız bunu. Öz kompüterinizdə ping yazın 27, 0, 0, 1. Yəni 5, 10, fərqi yoxdur da, 27 ilə başlasın. Ora siz ping eləyirsinizsə, sizin pinginiz gedəcək. O deməkdir ki, sizin şəbəkə kartınız normal işləyir. Şəbəkə kartının işləyib işləmədiyini göstərir. Loopback sözün tərcümədə belə deyək də, zamkaniyə kimi də tərcümə olunur. Rəbli özü-özünə dəyməkdir. Sən öz şəbəkə kartını rəbli zamkaniyə eləsən, görüm işləyir, işləmir də yoxlayırsan. Sonra B klasda nə var? B klasda biz dedik, bayaq APIPA dedim də ki, şəbəkədə DHCP serveri yoxdursa APIPA-dan IP alır. 169, 254, 0, 0. Bu aralıq B klasa aiddir. Yəni B klasda götürülüb 169, 254, 0, 0. Nə üçün ayrılıb? APIPA üçün. APIPA nədir? Əgər şəbəkədə DHCP serveri yoxdursa, Discover, Offer, Request, Acknowledgement, mesajlar getmirsə, elə olan halda nə alıb? 169, 254 ilə başlayan bir IP adresi alır hostumuz və şəbəkəyə o vasitə ilə qoşulur. C klasda 192-dən başlayır, 228 kimi. D klasa həm də multicast deyirlər. Multicast. Multicastın nə olduğunu mən sizə gələn dərsimizdə izah eləyəcəm. D klas multicastdır və başlayır 224.
224.00.00'dan. Ve Y klasda yine rezerv üçün 238'dan başlayır. 238.000'dan bu rezerv üçün istifadə olunur. Yine multicast 224.00.00 Y klasda rezerv olunmuş IP adreslerdir. Yani bu rezerv yani istifadə olunmur heç yerde. Saxlanılır. D-class. Bizim işimiz olacaq A, B, C klasla. Yani digər klaslarla biz daha çox işləməyəcəyik. Bu klasların aralıqları bunları siz gələn dəfə yadda saxlayın bugün keçdiyimiz dərsləri. Ben, biz gələn dərs IP adreslə qaldığımız yerdən davam edərik. Mən saxlayıram videonu.